Bugün Tarif Şurasının növbəti iclas keçirilib. Tarif Şurasından verilən məlumata görə iclasda təbii qazın və elektrik enerjisi tariflərinə baxılmış müvafiq qərarlar qəbul edilmişdi. Tarif Şurasının iclasında dünya bazarında təbii qazın bahalaşması, ölkəmizin enerji dayanaqlığı məqsədi ilə bu sahəyə investisiya qoyuluşunun təmin edilməsi, xidmət səviyyəsinin yüksəldilməsi, dövlət büdcəsindən asılılığın aradan qaldırılması, eləcə də istehlak edilən təbii qazın istehsal və təchizat xərclərinin ödənilməsi kimi məsələlər müzakirə edilmişdir. Aparılan müzakirələrdə ölkəmizdə iqtisadiyyatın rəqabət qabiliyyətinin yüksəldilməsinin əsas strateji hədəf kimi müəyyən edilməsi, enerji təhlükəsizliyinin təmin olunması, iqtisadiyyatın dinamik və intensiv inkişafına əlverişli şəraitin yaradılması, resurslardan məqsəd yönlü və səmərəli istifadə edilməsi, istehlakçıların və istehsalçıların maraqlarını uzlaşdırılması, bu sahədə mərhələli şəkildə bazar münasibətlərinin formalaşdırılması və dövlət büdcəsindən ayrılan subsidiyaların aradan qaldırılması kimi amillər nəzərə almaqla müxtəlif tarif artımı variantları dəyərləndirilmişdir. Təhlillər göstərir ki, təbii qazın hasilat və istehlakçıya çatdırılma xərci satış qiymətlərini üstələyir. Bu isə sahənin dövlət tərəfindən subsidiyalaşdırılmasına və dövlət büdcəsindən asılılığın artmasına səbəb olur. İclasda tarif artımı variantları nəzərdən keçirilərkən, aztəminatlı əhali təbəqəsi üçün kommunal tariflərin dəyişdirilməsinin, onların gəlirlərinin artırılması istiqamətində atılan addımlarla uzlaşdırılmasının önəm vurğulanıb. Tarif Şurası üzvlərinin yekdil qərarı ilə təbii qazdan istifadə tarifləri aşağıdakı kimi təsdiq edilib. Əhalinin illik istehlakının 1200 kubmetrədək olan hissəsi üçün tariflər 10 qəpikdən 12 qəpik artırılır. Tarif dəyişikliyinin əhaliyə təsiri. İstehlak səbətində bir nəfər üçün aylıq qaz istehlakçı həcmi 21 kubmetr müəyyənləşdirilib. Orta statistik ailə tərkibinin 4 nəfər olduğu nəzərə alsaq, bu da il ərzində təxminən 1000 kubmetr qaz istehlakı deməkdir. Yəni, yeni tariflərin istehlak edilən qaz üzrə ödəmələrində 4 nəfərdən ibarət bir ailənin aylıq istehlak səbətinə birbaşa təsiri 1 manat 72 qəpik həyədində olacaq. İşıq, əhali kateqoriyası üzrə mövcud olan tarif diferensiyası, yəni 300 kilovat saatə dək və 300 kilovat saatdan çox dəyişdirilərək yeni diferensiya tətbiq edilib. Əhali üzrə tariflər istehlakı 200 kilovat saatə dək olan abonentlər üçün 8 qəpik, 200-300 kilovat saatə dək 9 qəpik, 300 kilovatdan yuxarı isə 13 qəpik müəyyənləşdirilir. Tarif dəyişikliyinin əhaliyə təsiri. Hazırda əhali üzrə tariflər aylıq istehlakı 300 kilovat saatə dək olan hissə üzrə 7 qəpik, 300-dən yuxarı hissə üzrə isə 11 qəpik təşkil edir. Yeni diferensiya sosial cəhətdən aztəminat ailələr üçün güzəşli tarif siyasətini qoruyub saxlamış olur. Yeni tariflərin 4 nəfərdən ibarət bir ailənin elektrik enerjisi ödəmələri üzrə aylıq istehlak səbətinə təsiri 2 manat 5 qəpik həddində proqnozlaşdırılır.